Hörmətli izləyicilərimiz, hörmətli tamaşaçılarımız, hörmətli valideynlərimiz, biz Çağdaş Təhsil komandası olaraq bu gün Azərbaycanımızın çox gözəl rayonu olan Saatlı rayonunda Dədə Qorqud kəndində, Dədə Qorqud kəndində biz illər əvvəl dəfələrlə olmuşuq. Qabaqçıl nümunə müəllimləri çəkmişik və bu günlərin qabaqçıl nümunə müəllimlərdən birini sizlərə təqdim etmək istəyirəm. O müəllimlərdən biri ki, həyatını təhsilə fəda vermiş müəllimdir. Mənə buyurun, özünüzü təqdim edin, adınız, soyadınız, tanınızın adı. Mən Hüseyin Özakir Sömrüoğlu, 1956-cı il iyulun 1-də Neçə il təhsil sahəsində çalışmışsınız? Təhsil sahəsində neçə il çalışmışsınız? 4 il təhsil sahəsində çalışmışam. Hansı fən tədris eləmişsiniz? Hansı fən tədris eləmişsiniz? Mən coğrafiya, biologiya, yeri gələndə tarix, iqtisadiyyatın əsasları, həyat bilgisi. Bəli, və biz bilirik sizin haqqında maraqlanmışıq, gözəl ailə başçısı, gözəl atasız, gözəl babasız, gözəl ziyalısız. Sizə ona görə öz adımızdan dərin təşəkkür edirəm, minnətdarım edirəm. Çağdaş Təhsil komandası olaraq sizi kimi müəllimlərlə biz fəxr edirik, qürur duyuruq. Bugün 2025-ci il, demək 30 may tarixidir. Biz sizi kimi müəllimlərlə fəxr edirik, qürur duyuruq. Mən nəyə görə bax bu qədər ixtisasların içində siz coğrafiya fənni seçdiniz, biologiya fənni seçdiniz? Nəyə görə? Uşaqlıqdan ümumiyyətlə səyahətləri xoşlayırdım. Xüsusən də dağlara dırmaşmaq, 10-cu illətinə baxmaq. Çox gözəl. Hansı ailədə dünyaya gəlmişsiniz? Ziyalı ailəsində, müəllim ailəsində? Mən ziyalı ailəsində dünyaya gəlmişəm. Deməli, gözəl ixtisasçı olub. Həmişə də uşaqlarına təhsil almağı təbliğ edən gözəl valideyn olub. Çox gözəl. Həyat yoldaşınızın adı nədir? Məktəbdə başqa uşaqlara nümunə olub. Həyat yoldaşınızın adı nədir? Qəmər. Qəmər xanıma da öz adımıza sağ ol deyirik. Neçə yaşınız var müəllim? Mən hazırda 69-u tamam eləmək üzrə, iyulun 1-də tamam olacaq. Çox gözəl. Biz də sizi kimi müəllimlərə fəxr edirik. Buyurun. Təşəkkürlər, minnətdaram. Çox sağ olun. Və inşallah sizə ən əsası can sağlığı arzu edirik. Arzu edirik 70, 80, 90 yaşınızda gələk gözəl çəkişir. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Müəllim haqqında gözəl həyat yoldaşlığı, gözəl sağlığı. Biz də sizə təşəkkür edirik. Çağdaş Təhsil komandası olaraq sizi kimi müəllimlərlə fəxr edirik. Təşəkkürlər, minnətdaram. İki oğlum hərbçisidir, ikisi də müharibə veteranıdır. Böyük polkovnik leytenantı, zabit. Çox gözəl. Ortamız o da hərbi həkimdir. Biri 25 il, biri artıq 20 ildir ki. Çox sağ olun. Biz də sizi kimi müəllimlərlə fəxr edirik, qürur duyuruq, təşəkkür edirik, minnətdaram. Sağ olun. Sağ olun.